Mən bir neçə gün bundan öncə mətbuata Nərimanov rayonu 16-cı polis bölməsinin təhqiqatçısı Namiq Salmanovun ədalətsiz qərarı barədə məlumat vermişdim. Lakin mən həmin ədalətsiz qərardan prokurorluğa şikayət etsəm də hələ ki bir cavab almamışam. İnşallah onun qərarı ləğv olunar, yenidən baxılar. Əgər yenə də ədalətli baxılmasa, məhkəməyə müraciət edəcəm. Və Namiq Salmanovun bu ədalətsiz qərarı nəyə əsaslanır, onu mən bilmirəm. İndi mən sizə bu söhbətim əsnasında bütün Avromet şirkətinin əməkdaşlarının səs yazılarını, onların necə bir şirkət əməkdaşları olmalarını, sonra necə bir qeyri-qanuni işlərlə məşğul olmalarını sübut edən səs yazıları, sonra aptekdən mənim şəxsi əmlakımı, dərman preparatlarını və kassa aparatını necə şumon eləyib, reket kimi yığıb, 4 nəfər əməkdaşım, başdan Məsud özünü problemli apteklərin müdiri kimi təqdim edən, lakin sonra belə məlum oldu ki, Avromet şirkətində elə bir şöbə mövcud deyildir. Sonra bir də bizim apteklərin satış meneceri Emil'in də orada olması, video görüntülər var. Əlavə də 2 nəfər əməkdaşın video görüntüsü var, ancaq mən onların adlarını keçən dəfə dediyim kimi bilmirəm. Onları biz nümayiş etdirəcəyik bu video çıxışda, sonra təhqiqatçının sorğusuna cavab olaraq Avromet şirkəti bildirmişdir ki, dərman preparatları Avromet şirkətinə məxsusdur, Butafarma məxsusdur. Yəni, vətəndaş mən, Quliyeva Məlahət, o dərman preparatlarını öz şəxsi vəsaitimlə almamışam. Kassa aparatını öz şəxsi vəsaitimlə almamışam. Halbuki mən indi onları sübut eləyən dəftəri sizə göstərəcəm. Hansı ki, o dəftərdə hər gün Avromet şirkətinə nə qədər pul ödənilib, o summalar və onların əməkdaşının qolları çəkilibdir. Ondan sonra bir də nakladnoylar nə qədər, neçə 3 il ərzində, aylar ərzində, günlər ərzində nə qədər pul ödəmişəm, nə qədər mal almışamsa onları əks etdirən nakladnoyları da sizə nümayiş etdirəcəm. Bütün bu nakladnoylar, bu dəftər, onların əməkdaşının qol çəkib götürdüyü, pul vəsaitini götürdüyü dəftərdir. Sonra nakladnoylardır, bu 3 il ərzində nə qədər mal götürülübsə, düzdür, köhnə nakladnoylar qalmayıbdır. Ancaq mən axırıncı keçənli və bu ilin nakladnoylarını mən sizə göstərirəm. Bunlar hamısı, bütün bu sənədlər sübutdur ki, bu mallar hamısı mənim öz şəxsi vəsaitim hesabına alınmışdır. Eləcə də kassa aparatı. Bütün apteklər, minlərlə apteklər hamısı mənim dediyim sözü sübut eləyə bilər. Bilmirəm, bunlar ölü dalından danışır. Yoxsa bunlar nə, hansı fikirlə, hansı məntiqlə bunlar şirkət idarə edirlər. Bunlar Ziya Məmmədovun yolunu gedirlər. Ziya Məmmədovun qoçuları kimi, bunlar da qoçuluq edir, aptekə girirlər, doluşurlar, reket kimi bütün dərman preparatlarını 20 mindən artıq, hələ mən təxmini hesablamışam, mən təxmini hesabladığıma görə mənim dərman preparatlarımı, şəxsi malımı, mülkümü, kassa aparatını yığışdırıb aparıblar. Necə ki, Ziya Məmmədovun qoçuları vətəndaşların şəxsi maşınını əlindən alırlar, özlərini döyürlərdi, söylərdi, tutdururlardı. Eləcə də eyni yolu da Cavanşir Feyziyevin deputatın, yəni Avromet şirkətinin sahibinin əməkdaşları da eyni qoçuluğu, Cavanşir Feyziyevin qoçuları eyni yolu gedir və vətəndaşları, mənim kimi vətəndaşları işsiz qoyurlar, övladlarını çörəksiz qoyurlar. Burada mən sizə bildirmək istəyirəm ki, təkcə bu bir aptekdən 5 ailənin çörəyini kəsdilər, 5 ailə bu aptekdən dolanırdı, işsiz qoydular pandemiyan bu vaxtında, sonra bizi pis vəziyyətdə qoydular, mənim işçilərimi və məni.
Avromet şirkətinin bu qoçu əməkdaşlarının səs yazılarını mən indi sizə təqdim edəcəm. Avromet şirkətinin əməkdaşı Kəmalə deyir ki, mən dedi, biz deyirik ki, sən Kəmalə xanım, Allaha inanırsan, mən sənə bu sözləri deyirəm, sən inanmırsan, istəyirsən, and içək Allaha. O deyir ki, yox, Allah nədir, əstəğfirullah, mən Allaha inanmıram, Allah yoxdur. Görün, bunlar nə qədər harınlıyırlar, görün, bu bizə kimlər rəhbərliyə edir, biz kimin üçün işləyirik, bu kafirlərə görə işləyirik, çalışırıq ki, bir gündə bizi işsiz qoysun, övladlarımızı çörəksiz qoysun. Eləcə də o Məsud Avromet şirkətinin, o özünü problemli apteklərin müdürü, müdürü kimi təqdim edən Məsud da. Mənim şəxsi vəsaitimlə alınan kassanı siz dünən nə ixtiyarınız var götürüb aparırsınız? Nəyə görə? Onu bəyəm Cavanşir Feyziyev dədəsinin pulunla almışdı. Nəyə görə aparırsınız kassanı? Ondan sonra o kassa mənim pulumla alınıb, düzdür? Bəli, düzdür. Yenə öz səs yazısında öz fikirlərini deyir. Orada Məsud bildirir ki, yəni biz özümüz bilərik, istədiyimiz kimi hərəkət edə bilərik. Bizə bu ixtiyarı Cavanşir Feyziyev veribdir. Əgər aptek özünü doğrultmursa, gəlib oradan dərman preparatlarını yığıb, kasanı yığıb aparıb və əməkdaşları da, vətəndaşları da işsiz qoya bilərik. Sonra bir də ki, əməkdaşlarından birinin də, bizim satış menecerinin, Emilin də səs yazısı var. O da yenə orada öz başınalığını nümayiş etdirir, bildirir ki, siz əgər gəlib müdürə və işçi, əgər gəlib, işçilər gəlib, əgər çıxmayacaqsa, öz xoşluğundan ərizə yazıb, işdən çıxmayacaqlarsa, biz onu 70-ci maddə ilə və daha pis maddə ilə işdən azad eləyəcəyik. Əmək kitabçası tam yararsız vəziyyətdə olacaq və sonradan heç bir yerdə bu ölkədə siz çalışa bilməyəcək. Dəyişmə mümkün olmayacaq. Bu günlərə bax, bizdən iş çıxır, biz veririk hüquqşünaslarla elçanın üstünə. Yəni, səhər orada sizi maddələrlə çıxardacaqlar. Şəxsi işinizə, yəni orada sizə 70-ci maddələrlə çıxardacaqlarsa, yəni onu səhər siz işdən çıxardacaqlar. Hər hansı bir yerdə işə düzələ bilməyəcəksiniz. Bax, buna yana da səhər Məsud müəllimə, yaxud Avromedə şikayət eləməyin ki, mənə niyə deməmişsiniz bunu? Yəni, bu günlərə bizdən o axırıncı dəmsindən soruşuq, biz işin məktubumuzu yazırıq. Yəni, həmin obyekt bağlanır. Siz işdən çıxmalısınız. Çıxmasanız, sizi maddə ilə, yəni onu hüquqşünaslar sizin şəxsi işinizə iş düşəcək. Onu heç yanda işə düzələnməyəcəksiniz. Bax, məndən sizə deməkdir. Deməli, bu Avromet şirkətinin əməkdaşları bizi məcbur eləyir ki, ölkədən çıxaq, vətəndaşlıqdan imtina eləyək, gedək Ermənistanda özümüzə sığınacaq istəyək. Sonra bir də ki, bu Emil bizə bildirir ki, siz sonradan gəlib bizə yalvaracaqsınız ki, bu bizim əmək kitabçasını düzəldin, biz hardasa işləyə bilək, o artıq gec olacaqdır. Yəni, bu nə deməkdir? Bu nə tərbiyəsizlik, mədəniyyəsizlikdir? Azərbaycan qadını Avromet şirkətinin əməkdaşlarına yalvarmalıdır, bəyəm? Ya, belə bir işlərlə bağlı 5-ci, 6-cı adam var ki, yəni deyib ki, yox, mən çıxmıram, belədir, belədir. Ancaq bu günləri iş tapa bilmirlər. Hər gün buradadırlar, yalvarlar, gələn işi götürmürlər. Bəyəm, mən qeyd elədiyim kimi, o Avromet şirkətinin məsul şəxslərindən biri Kəmalənin sözünə yenə qayıdıram. Bizim cənab prezidentimiz gedir Şuşada məsciddə namaz qılır. Amma bizim bu boyda nəhəng Azərbaycanın ən böyük dərman şirkətinin deməli prezidenti millət vəkili Cavanşir Feyziyevin əməkdaşları isə Kəmalə məsul şəxslərdən biri Kəmalə bildirir ki, Mən deyəndə ki, Allah inanırsam, mən yəni bu hadisələr barədə Allah and içirəm ki, belə olmayıb da, yəni günah sizin əməkdaşlarda olubdur. O deyir ki, yox, estağfurullah, Allah nə deyir, mən Allah sat tanımıram, Allah... Başa girir içəri, Allaha inanırsınız, Allaha inanırsınız, inanmırsınız Allaha. Heç nə xanım, başa düşdünməz. Görün bunlar, görün bizim o boyda nəhəng dərman şirkətini hansı kafirlər idarə eləyir.
Mən yenə də bir daha təkrar edirəm ki, mən bu məsələni belə qoyan deyiləm, axıra qədər gedəcəm. Hal-hazırda təhqiqatçının verdiyi qeyri-qanuni, ədalətsiz qərardan Nərimanov rayon prokurorluğuna şikayət eləmişəm. O qərarı da götürəcəm, bir daha yenə də təhqiqat aparılacaq, istintaqa iş veriləcəkdir. Əgər mənim şikayətim təmin olunmasa, mənə vurulan maddi və mənəvi ziyanı Avromet şirkətinin prezidenti, millət vəkili Cavanşir Feyziyev ödəməsə, mən Azərbaycanda məhkəmə orqanlarına etaplarla müraciət edəcəm. Əgər bu ölkədə bir daha mənim haqqım, hüququm 14-cü ildən bugünə qədər pozulduğu kimi pozulsa, yenə də mən Avropa Məhkəməsinə müraciət edəcəm. Bir daha müraciət edirəm cənab prezidentimizə, bu millət vəkilinin Cavanşir Feyziyevin və onun əməkdaşlarının özbaşınalığına xahiş edirəm, öz nəzarətinizə götürün və onun bu özbaşınalığın son qoyulmasında mənə köməkliyi edəsiniz.